gün səhər saatlarından başlayaraq Ermənistan ordusu Goranboy, Tərtər, Ağdam ve Ağcabədi rayonlarının ve Görüz rayonu tərəfdən Qubaldı rayonunun ərazilərini artilleriya atəşinə tutub. Ordumuz tərəfindən adekvat tədbirlər görülüb. Bərdə şəhərində ateşe tutan Ermənistan silahlı qüvvələrinə məxsus Smerç yaylım ateşli reaktiv sistemin ateş mövqeyi bölmələrimiz tərəfindən aşkar edilib. Oktyabrın 19-cu saat 15-18 radələrində bölmələrimizin dəqiq ateşi ilə düşmənin Smerç yaylım ateşli reaktiv sistemi məhv edilib. Bugün Prezident İlham Əliyev öz Twitter hesabında yeni işğaldan azad olmuş ərazilərin adlarını açıqlayıb. Cəbrayıl rayonunun Xudaverdili, Qurbantəpə, Şahfəldi, Xubyarlı, Zəngilan rayonunun Aladin, Vejnəli, Qubadlı rayonunun Kavdadıq, Məmər, Mollalı kəndləri işğaldan azad olunub.